Dəyərli izləyicilərimizə vaxtınız xeyir olsun. Xırdalan şəhərinin mərkəzində yeni bir mənzil çəkib sizə təqdim edirik. Mənzil yerləşir 2 nömrəli məktəbin tam yaxınlığı, Təzə bazarın tam yaxınlığı, həmçinin Heydər Parkının yaxınlığında. Ümumi sayısı 68 kvadrat metrdən ibarətdir. Mətbəx bu hissədə salınıb. Təbii ki, mütləq olan hər bir yer isti döşəmədir. Daha sonra gəlin tanış olaq. Sanuzel. Mənzil bir otaqdan 2 otağa düzəlmə mənzildir. Kupçalı mənzildir. 17 mərtəbəli binadır bu bina. Mənzilin mərtəbəsi 7-ci mərtəbədir. Burada yataq otağı yerləşir. İsitmə sistemi kombidir. Yataq otağı ilə də tanış olduq və keçək tanış olaq qonaq otağı ilə. Burada da geniş ölçüdə qonaq otağımız var. Yalnız nağd pula satılır. Açıqlama bölməsində qiymət qeyd edilir. Ümumiyyətlə, bizdə bütün mənzillərin açıqlama bölməsində, elanların açıqlama bölməsində qiyməti qeyd edirik. Qonaq otağı ilə də tanış olduq və qonaq otağından eyvana çıxış var. Həmçinin digər otaqdan, yataq otağından eyvana çıxış var. Qarşısı da açıqlıqdır. Ətraflı məlumat üçün kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.